Bağışlayan və mehriban Allahın adı ilə. Ramazan ayının 10-cu günündə bir daha hər birinizi xoş gördük. Ramazan ayının 10-cu günü İslam Peyğəmbərinin əziz xanımı, dünya xanımlarının ən üstünü olan, Həzrəti Zəhradan sonra 4 üstün xanımdan biri olan Həzrəti Xədicə-i Kübra salamullahi aleyhanın vəfat günüdür ki, Həzrəti xanım Xədicə Həzrəti Rəsulullahla izdivacından sonra İslamı qəbul edən ilk müsəlman xanım olmuşdur. O bütün varını, dövlətini, bütün sərmayəsini İslamın yolunda xərcləyən bir xanım olmuşdur ki, həqiqi mənada Həzrəti Xədicə aləmlərə rəhmət olan əziz İslam Peyğəmbəri üçün nəinki bir həyat yoldaşı, həm sirdaş, həm dost, həm yol yoldaşı olmuşdur ki, Həzrəti xanım Xədicənin vəfatı Peyğəmbər salavatullahı çox dərindən üzmüşdür. Çünki həmin ili tarixdə hüzn ili kimi adlandırılır. Peyğəmbər salavatullahın iki əziz şəxsi, həm ən böyük himayədarı, ən sevimli olan əmisi Həzrəti Əbu Talib və eləcə də öz həyat yoldaşı, dünya xanımlarından ən üstün olan 4 seçilmiş xanımdan biri olan Həzrəti xanım Xədicə idi ki, vəfatı ilə əziz İslam Peyğəmbərini böyük kədərə basmışdı. Və biz bu münasibətlə başda əsrin imamı olmaqla əziz İslam Peyğəmbərinə də başsağlığı ərz eləyirik. Allah hər birimizə Həzrəti Xədicə xanımın şifaətini nəsib eləsin inşallah.